gün meyvələrdən başlayır. Sizcə meyvələr harda yetişir? Ağaçda. Ağaçlar bəs harda olur? Meşələrdə. Meşələrdə daha harda olur? Bağda. Yəni bağımızda olur. Uşaqlar, meyvələr bir-birindən fərqlənirlər. Baxın, ayrılmışam. Meyvələr bir-birindən fərqlənirlər. Nə ilə görə fərqlənirlər? Məsələn, bu hansı meyvədir? Banan. Nə rəngdədir? Sarı. Hansı meyvədir? Çiyələk. Çiyələk yiyən meyvədir. Şu an nə rəngdədir? Qırmızı. Bu hansı meyvədir? Narıncı. Narıncı rəngdədir. Ama hansı meyvədir? Narıncı. Hansı meyvədir? Limon. Portakal. Portakal. Görürsün uşaqlar. Bu hansı meyvədir? Limon. Nə rəngdədir? Bir də formasına görə uşaqlar bir-birindən fərqlənir. Aferin.